Bura bax TV kanal izləyiciləri və abunəçiləri. Dostlar, mən hal-hazırda indi Alanya'dayım, yəni çatdım Alanya'ya. Deməli, minibusla gəldim. Burada otogar var, yəni avtovağzal var Alanya'nın. Küçük bir avtovağzal, orada düşdüm. Bəzi insanlar, yəni bura gələnlər yolda düşürdü. Yəni, xarici vətəndaşlar, ümumiyyətlə turistlər hamısı otogarda düşür. Ondan sonra taksiyə minib gedirlər, ya da ki avtobusa minmək lazımdır. Deməli, gördünüz ki, bura indi Alanya'dır. Deməli, avtobus 2 saat 20 dəqiqə çəkdi gəlməyim minibusla. Qiyməti də 35 liradır dostlar, yəni 35 lira verməklə gələ bilərsiniz. İndi qısıtlamadır deyənə ancaq xarici vətəndaşlar, yəni yalnız xarici, bir də ki, icazəli Türkiyə vətəndaşları icazə alıblarsa gələ bilərlər. Çünki sərtləşdirilmiş karantin qaydalarına uyğun olaraq icazə yoxdur da, yəni şəhərdən şəhərə gedmək icazəsiz. Turistlər sərbəst hərəkət eləyə bilər. Burada indi mən Alanya'da ya. Çox gözəl bir yerdə ya. Şəhərin mərkəzi deyil, amma indi otogar tərəfidir. İndi buradan bir dənə yer axtardıq hocam indi. Gedim dəniz qırağına. İndi o tərəfləri də çəkib göstərəcəm sizə. Yolu keçirəm. Onu sizə göstərdim. Buradan da gözəl görünür. Alanya. Burada ancaq otellər. Turistik bölgədir də bura. Sırf turistlər üçündür ya, turistik bölgə. Burada da mağazalar, otellər hər yerdə. Yavaş-yavaş gedirəm, indi görüm qarşıma nə çıxacaq. Turistlərin ən çox gəldiyi yer Alanya'dır, yəni Antalya'dan Alanya'dır. Antalya'da bildiyiniz kimi, mən çəkib göstərmişəm sizə, orada sıf Konyaaltı tərəf gözəldir, yəni turistlərin ən çox gəzdiyi yer oradır. Bir də ki, mərkəz tərəf. Dəniz kənarı deyəsən o tərəfdir, qabağa gedəndə məkib də var orada. Alanya biraz balacadır, yəni küçükdür. Ən böyük şirkətlərdir, firmalardır, Antalya'da yerləşir. Əgər kimsə işini həll eləmək istəyirsə, ya ikamət izni, vaxtını artırmaq istəyirsə, onda gedməlidir Antalya. Burada. Mən biləm, burada avtobus kartlar Antalya kart keçir, çünki Alanya'da Antalya bağlı bir yerdir, ona görə. Turist var, xeylaq var. Gələnlərdən çox elə bura gəlir. Çünki bura ucuzluqdur. Yəni, bura qat-qat Antalya'dan ucuzdur. Elə deyirlər, indi mən bilmirəm, mən təzə gəlmişəm. Xəbərim yoxdur, bilmirəm necədir. Sadəcə maraqlanıram. Küçəyə ilə gedirəm, düz. Taç Hotel Spa. Yəni bir şey qeyd olmuşdur. Çetin sokakı. Çalışacağım bu iki güne gezeyim buraları. Yani vaxtımı çatdırayım. Bura elə bir ki, necə deyimiş, Antalya'nın köyü deyil, yəni kəndi sayılır da Antalya. Necə ki, Bakıda Sumqayıt sayılmır, Sumqayıtı. Bakının elə bir şəhəri var da, öz şəhəri, balaca şəhəri Sumqayıt. Burada elə bir Alanya
Antalya şəhəri sayılır, küçük şəhəri. Ən çox turizm, turistik bölgədir bura. Turistlərin ən çox gəldiyi, getdiyi yerdir bura. Burada, bakçılar da burada durur. Dostlar, mən çalışacağım, çəkilişe davam edeyim. İndi 5 dəqiqəli çəkdim videonu, sizə paylaşacağım o videonu, baxarsınız. Çünki təzə gəlmişəm, ona görə ola bilər kameranı biraz əstirim ya tam olaraq çəkiliş olmasın. Amma çalışacağım şəhərin ən gözəl gəzən yerləri, yəni turistlərin ən çox gəzdiyi yerləri çəkib göstərəcəm sizə. Ona görə kanalıma abunə olun, videolara baxmağa davam edin. Təşəkkür edirəm, sağ olun.